Bəli, ötən gün 13 fevral tarixində Avropa İttifaqının xarici əlaqələr və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Josep Borrell Ermənistanın xarici işlər naziri Ararat Mirzoyanla mətbuat konfransında çıxış edərkən Azərbaycan əleyhinə əsassız fikirlər səsləndirib və eyni zamanda artıq rəsmi Bakıdan buna cavab gəlib. Azərbaycan xarici işlər naziliyindən bildirilir ki, həmin əsassız fikirləri qətiyyətlə pisləyirik və rədd edirik. Eyni zamanda ali nümayəndə Josep Borrellin hərbi təcavüz törətmiş Ermənistan tərəfinə bəraət qazandırması həmin təxribatı tərif kimi qələmə alırıq və eyni zamanda təəssüf ki, Avropa İttifaqı tərəfi 5 ay sakitlik hökm sürəndən sonra heç bir təhrik edici addım atılmasa da Ermənistan tərəfindən Azərbaycan tərəfinə atəş açılır və hərbi qulluqçusu yaralanır snayperdən atəş açılaraq və təbii ki, bu addım da qətiyyətlə pislənir və Azərbaycan tərəfi artıq bunun qarşısını aldı, lokal xarakterli addımlar attı. Eyni zamanda həmin addım Ermənistan tərəfindən hərbi eskalasiyanın genişlənməsinin qarşısını almasına hesablanıb. Bununla yanaşı Avropa İttifaqı tərəfi nəzərə almalıdır ki, Ermənistan tərəfindən sərhədyanı bölgələrdə Avropa İttifaqı missiyası adı altında yerləşdirilən muzdullar, eyni zamanda Azərbaycan hərbi qulluqçularının və bununla yanaşı mülki əhalinin həyatı üçün təhdiddir. Bununla yanaşı bəyanatda qeyd olunur ki, Azərbaycanın Qarabağ İqtisadi rayonunu könüllü olaraq tərk edən erməni əsilli sakinlərin məcburi köçkün adlandırılması və eyni zamanda Azərbaycan ərazilərinin Dağlıq Qarabağ adı altında qələmə verilməsi də qəbul edilməzdir. Bununla yanaşı o da qeyd olunur ki, Azərbaycan tərəfi dəfələrlə Ermənistan əhalisinin Qarabağ ərazisində yerləşdirilməsi ilə bağlı fikirlər səsləndirib, amma Avropa İttifaqı da təbii ki, bundan xəbərdardır. Buna baxmayaraq belə fikirlər səsləndirilməsi təbii ki, qəbul edilməzdir və bir daha təəssüflə qeyd edirik ki, Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin dəfələrlə sülhə addım atılması ilə bağlı fikirlər səsləndirməsi fonunda xarici əlaqələr və təhlükəsizlik siyasəti üzrə ali nümayəndənin Ermənistan tərəfinə bəraət qazandırması təbii ki, qəbul edilməzdir və Avropa İttifaqı ilə Azərbaycan arasında əlaqələrdə uçurum yaradır. Bununla yanaşı Azərbaycan-Ermənistan normallaşma əlaqələri üçün də həmin ali nümayəndə özünü təcrid edir. Bəli, hələ ki Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatında səsləndirilən fikirlər bundan ibarət idi və bunu da nəzərinizə çatdırdıq. Çinarə, növbəti bağlantıda görüşmək ümidi ilə hələlik məndən bu qədər, söz yenidən səndə.